Niyet çıkışıdır işte. Kış eləməyimin səbəbi odur ki, dünən mən bir şad xəbər işitdim. Bizim məktəbimizin adını daşıyan Paris Hüseynov 93-cü il yanvarın 15-də Ağdərə rayonunun Sırxabənd kəndi uğrunda gedən döyüşlərdə şəhid olmuşdu. Artıq dünən Sırxabənd kəndi azad olunmuşdu və onun görüntüləri yayıldı. 30 il bundan qabaq bir şeir yazmışdım. Həmən dövrdə. Onu heç yerdə deyə bilmədim. Ancaq indi bu il o şeiri yadınıza salıram. Elə adı belə gedir. Yada salaq şəhidləri. Ağır-ağır elləri var. Yaşanmamış illəri var. Verilməmiş günləri var. Yada salaq şəhidləri. Neçə ana qız seçmədi. Neçə qız gəlin köçmədi, neçə körpə dil açmadı, yada salaq şəhidləri. Günlərimiz xoş gələndə, ağlayanda, həm güləndə, kədər bizi üstələyəndə, yada salaq şəhidləri. Qarabağda izim hanı, dağım hanı, düzüm hanı, farizim, hafizim hanı, yada salaq şəhidləri. Ancaq indi, bugün fəxirlə deyirik ki, Qarabağda izim də var, dağım da var, düzüm də var, gözəl günlərimiz, gündüzümüz də var. Bir şükür bu günə ki, artıq Azərbaycan Respublikası suverenliyinə qovuşdu. 90-cı illərin, 20-ci illərin şəhidlərinin qanı yerdə qalmadı. Bugünkü gün tam azad, tam müstəqil, tam suveren bir dövlət kimi fəxirləyirik. Allah rəhmət eləsin.